Martın 12-si saat 18:15-dən martın 13-ü saat 02:20-yədək fasilələrlə Azərbaycan ordusunun Xocavənd və Tərtər rayonları istiqamətlərində yerləşən mövqeləri Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən atıcı silahlardan istifadə edilməklə atəşə tutulub. Bu barədə A Müdafiə Nazirliyindən bildirilib. Ordumuzun bölmələri bu istiqamətlərdə adekvat cavab tədbirləri görüb. Şəxsi heyət və ya texnika baxımından itkimiz yoxdur. Hazırda qeyd olunan istiqamətlərdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. Sizlərə Astara və Leri kitablarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.